Məktəblərin kütləvi tədbirlərin təşkil olunmasında Təhsil Nazirliyindən dəstək almaq imkanı həmişə var. Bunu Təhsil Naziri Emin Əmrullayev jurnalistlərə açıqlamasında bildirib. Bir mənalı olaraq Təhsil Nazirliyi və yaxud kütləvi tədbirlər zamanı bilirsiniz ki, yəni dövlətin təşkil etdiyi tədbirlər zamanı müvafiq tədbirlər həmişə görülür, istər bizim səhiyyə qurumları ilə, Azərbaycan polisi ilə əməkdaşlıq edirik bu istiqamətdə. Ayrı-ayrı valideyn qruplarının belə tədbirləri təşkil etməsinə nəzarət də bir o qədər asan məsələ deyil. Çünki istənilən valideyn qrupu harasa Azərbaycanda, azad ölkədə harasa getmək üsullarından istifadə edirlər və bu zaman qəzaların baş verməsi nə qədər xoşa gəlməz olsa da, yəni heç kim bundan sığortalanmayıb. Amma hal-hazırda təbii ki, bizim məktəblərlə olan ünsiyyətimizdə bu tipli kütləvi tədbirlər təşkil olunarsa məktəb tərəfindən və ya məktəbin rəhbərliyi tərəfindən və bu halda mütləq qaydada yəni dövlət strukturlarından, Təhsil Nazirliyindən müəyyən dəstək alma imkanları həmişə var. Qeyd edək ki, ötən gün Bakı-Şamaxı yolunun Acıdərə adlanan ərazisində içərisində 279 sayılı tam orta məktəbin müəllim və şagirdləri olan avtobusun qəzaya uğraması nəticəsində ümumilikdə 20-dən çox şəxs yaralanıb. Bakı Şəhər Təhsil İdarəsinin hal-hazırda nəzarətindədir məsələ. Biz istənilən halda həmişə uşaqların yanındayıq və çalışırıq ki, yəni prosesdə hər hansı bir mürəkkəbləşmə olmasın. Müəyyən xəsarət alan uşaqlar var ki, hal-hazırda onlar müalicəsi davam edir. Amma əsasən, yəni Allah'a şükür ki, hər hansı bir daha ciddi belə deyək, fəsadlar olmayıb. Nazir həmçinin yay məktəbi və düşərgələrinin şagirdlər üçün əhəmiyyətindən danışdı. Emin Əmrullayev ötən il 140 mindən artıq məktəblinin bu fəaliyyətə cəlb olunduğunu vurguladı. Yay məktəbləri könüllü əsasdadır. Yəni, kim istəsə iştirak edə bilər, kim istəsə iştirak edə bilməz. Mən inanıram ki, bizim uşaqlarımız nə qədər çox yay ərzində bu tipli ekstra-kurikulur dediyimiz kurikulumdan kənar, məktəbdən kənar fəaliyyətə cəlb olunarsa, bir o qədər bizim təhsilimizə bunun faydası olar. Ötən il bizim 140 minən artıq biz təxminən xeyli sayda şagirdi cəlb edə bildik və səmimi olaraq bizim tərəfdən yay məktəbi deyəndə hansısa şagirdin məktəbə gəlib, daha yüngül belə deyək, idman, əyləncə xarakterli, amma öyrənmə də olmaq şərti ilə bir proqramlara cəlb olunmasıdır. Qeyd edək ki, Təhsil Naziri Emin Əmrullayev hazırda 15-ə yaxın STEM mərkəzinin fəaliyyət göstərdiyini bildirdi.